Salam, hər vaxtınız xeyir olsun. Hədəfin efirindəyik. İnsan kapitalının inkişafı dövlətin hər zaman prioritet istiqamətlərindən biri olub. Elə bu məqsədlə də təhsilin keyfiyyətinin artırılması istiqamətində mühüm addımlar atılıb və çox sayılı layihələr həyata keçirilib. Hörmətli tamaşaçılar, biz bugünkü proqramımızda 2019-cu ili təhsildə hansı uğurlarla yadda qaldı və 2020-ci ildə hansı yeniliklər gözlənilir, bu barədə danışacaq studiyamızın qonağı ilə Bakı Şəhər üzrə Təhsil İdarəsinin müdiri Rəşad Tağıyev studiyamızın qonağıdır. Xoş gəlmişsiniz Rəşad müəllim. Və əlbəttə ki, ölkə təhsilinin flaqmanı olan paytaxt təhsili üçün ötən il hansı yeniliklərlə yadda qalıb ilk olaraq söhbətimizə buradan başlayacağıq. İlk öncə mən sizi və dəyərli izləyicilərimizi salamlayıram və təhsilə və fəaliyyətimizə diqqət yetirdiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Təbii ki, 2019-cu təqvim ili ölkə həyatının bütün istiqamətlərində olduğu kimi təhsil sahəsində uğurlarla əlamətlər bir il olmuşdur. İstər keyfiyyət, istər təhsil alanların və təhsil verənlərin əldə etdiyi nəticələr baxımından 2019-cu il uğurlu bir il olmuşdur. Təbii ki, bildiyiniz kimi, təhsilin inkişafı ölkədə əsas prioritet istiqamətlərdən biridir və təhsilin inkişafına ölkədə böyük diqqət göstərilir. Və bugün təhsilimizdə aparılan bu islahatlar, əldə olmuş uğurların mənbəyi təbii ki, Ulu Öndər Heydər Əliyevin rəhbərliyi dövründə qoyulmuş məqsədyönlü siyasətdən qaynaqlanır və cənab prezident də həmin siyasəti uğurla davam elətdirir. Təhsilin inkişafı ilə bağlı bilirsiniz, islahatların indiki mərhələsi 2013-cü ildən başlayaraq Azərbaycanda təhsil inkişafı üzrə dövlət strategiyası təsdiq olundu cənab prezidentin müvafiq sərəncamı ilə. Və 2013-cü ildən bəri biz cənab prezident tərəfindən imzalanmış fərman sərəncamlara diqqət etdikdə bu istər məzmunla bağlı olsun, istər təhsil işçilərinin sosial rifahının yaxşılaşdırılması, məktəblərin tikintisi, maddi texniki bazasının yaxşılaşdırılması baxımından olsun, biz bütün bu prosesləri izlədikdə təhsilin inkişafına aparılan islahatların ölkə rəhbərinin diqqət mərkəzində olduğunu görürük. Eyni zamanda təhsil sahəsinə ölkənin birinci vitse prezidenti Mehriban xanımın da xüsusi diqqətini qeyd etmək istəyirik. Əlbəttə, ölkə rəhbərliyinin təhsilə diqqəti qayğısı biz təhsil işçilərinə əlavə stimul, əlavə ruh verir. Yeri gəlmişkən, elə qeyd etdiyiniz bütün bu sahələrdə elektron xidmətlər təqdim olundu və maraqlıydı. Vətəndaşlar bu elektron xidmətlərdən nə dərəcədə razıdırlar? Bildiyiniz kimi, elektron xidmətlər barəsində danışmazdan öncə qeyd edim ki, elektron xidmətlərlə bağlı bilirsiniz, hüquqi mənbə cənab prezidentin 2011-ci ildə imzaladığı dövlət orqanlarında elektron xidmətlərlə bağlı tədbirlərdir. Vafiq sərəncamla təsdiq olunmuş. O tədbirlər 2011-ci ildən başlayaraq bütün digər dövlət orqanları kimi Təhsil Nazirliyi də vətəndaşlara göstərilən elektron xidmətlərin dairəsini genişləndirdi. Təhsilin demək olar bütün pillələri üzrə bu proses baş vermişdir. İstər tələbələrin digər bir ali məktəbdən digər məktəbə köçürülməsi olsun, istər diplomların tanınması, kadrların işə qəbulu olsun. Mən xüsusilə ümtəhsil sahəsi ilə bağlı qeydlərimi etmək istərdim. Bugün ümtəhsil sahəsində şagirdlərin məktəbə qəbulu prosesi tamamilə elektronlaşdırılıb. Bu, daha da konkretləşdirsək, məktəbə hazırlıqla şagirdlər, məsələn, məktəb hazırlıq siniflərinin şagirdlərin qəbulu, uşaqların qəbulu, birinci siniflərə uşaqların qəbulu, eyni zamanda məktəblərdən uşaqların yer dəyişdirilməsi. Eyni zamanda, bəli, təbii, məktəbdə oxuyan şagirdlərin bir məktəbdən digər şagirdlərə yer dəyişməsi tamamilə elektronlaşdırılmışdır. Əlbəttə, bu xidmətlərin elektronlaşdırılması həm vətəndaş baxımından, həm Təhsil Nazirliyi baxımından özünün böyük üstünlükləri var. Vətəndaşlara münasibətdə təbii ki, şagirdin məktəblərə qəbulu, uşaqların məktəblərə qəbulu sadələşdirilmişdir, asanlaşmışdır. Artıq valideyn, belə deyək, hər hansı bir məktəbə şagirdi məktəbə belə deyək, qəbul etdirmək üçün məktəbləri gəzmir. Artıq müvafiq elektron resursa müraciət edərək orada bütün məktəbləri görür, orada olan vakant yerləri görür və istər məktəbə hazırlığı olsun, istər birinci sinif olsun, istər şagird yerləşməsi olsun, rahat şəkildə sorğu yerləşdirilir. Burada subyektivlik amili aradan qaldırılıb. Təhsil Nazirliyi üçün, təhsil idarə etmə orqanları üçün üstünlük ondan ibarətdir ki, əlbəttə şagird kontingentinin optimallaşdırılması, məktəblərdə şagird sıxlığının nəzarətdə saxlanılır, kadr potensialı diqqətdə saxlanılır burada. Eyni zamanda istənilən anda, prosesin istənilən mərhələsində statistik dinamik hesabatlar almaq daha rahatlaşır. Mən acı bir nümunə çəkim sizə. Əgər 2013-cü ildə
Bu prosesi məktəbə qəbul 2015-ci ildən birinci siniflərdə Bakıdan başlanmışdır. 2013-cü ildə biz qəbul prosesinin başlayanda, yay aylarında başlayanda, yəni bu proses həm valideynlərin ənənəvi fikri qalmışdı ki, avqust-sentyabr ayında aparıb uşaqların sənədlərini versin məktəbə. Burada nə baş verirdi? Biz sinif komplektinin formalaşmasın, orada əlavə sinif komplektləri açılırmı, müəllimə ehtiyac varmı, yoxmu, biz bunu sentyabrda bilirdik. Və bu əlavə problemlər yaradırdı. Bəli, bu işi çətinləşdirir. Çünki müəllimlərin işə qəbulu bilirsiniz, Təhsil Nazirliyi tərəfindən mərkəzləşmiş aparılır və bu kampaniya yay dövründə aparılır. Amma 2015-ci ildən bu tərəfə, misal üçün, biz artıq sistem əgər mart ayında açılırsa, may ayına qədər 90%-ə qədər şagirdlər artıq sorğu yerləşdirilir. Və biz artıq bilirik, harada bizim müəllimə ehtiyacımız var, hansı ərazilərdə sıxlıq olan ərazilərimizdə əlavə siniflər, sinif komplektlərinin açılmasına ehtiyac yaranır. Bu baxımdan böyük üstünlükləri var. Eyni zamanda biz illəri müqayisə etsək hətta fərqlənir. Belə deyək, 2015-ci ildə əgər məktəbə qəbul prosesində biz eyni zamanda alternativ mərkəzlər yaradırıq rayonlarda. Yəni, kimisə evində kompüteri yoxsa, resursdan istifadə edə bilmirsə, alternativ mərkəzə yaxınlaşır və orada dərhal onun qeydiyyatını aparırlar. 2015-ci ilə 2019-cu il müqayisə eləyəndə, çünki bizdə elektron resurslarda imkan var onu müqayisə eləyə, artıq alternativ, belə deyək, qeydiyyat mərkəzində müraciət eləyənlərin sayı kəskin şəkildə artmışdır. Deməli, vətəndaşlar elektron xidmətlərin istifadəsinə çevrilmişdilər burada. Adi bir statistik rəqəm deyim sizə, 2013-cü ildə 5 yaşına çatan şagirdlərin məktəb hazırlıq əhatəliyi ölkə üzrə 23% idi. 2019-cu ildə artıq 84% təmin olunub. Qısa müddətdə bu qədər bəli, sayıldı. Qısa müddətdə, belə deyək, orada da elə planlar qoyulmuşdu, 54, 70, 80 və 90% təmin olunma. Və bu il 90%-ə qədər təmin olunmuşdur və deyim ki, burada maraq çox böyükdür. Təbii ki, məktəb hazırlığının açılmasının özünün məqsədləri var idi Təhsil Nazirliyindən. Çünki birbaşa təhsilin keyfiyyətinə təsir göstərən amillərdən biridir məktəb hazırlıq. Çünki ilkin, belə deyək, təhlillər göstərir ki, məktəbə hazırlığı keçən şagirdlərlə birbaşa birinci sinifə qəbul olan şagirdlərin nəticələri arasında fərqlər var. Burada psixoloji məqamlar da var. Uşaqların məktəbə, müəllimlə, yoldaşlarına, dostlarına adaptasiya məsələsi var. Orada təlimi hazırlıq məqsədi var. Psixoloji dayanıqlığı möhkəmləndirilməsi, ətraf aləmlə tanışlığı, eyni zamanda məktəb mühitinə hazırlıq və təbii ki, bütün həftədə 4 dəfə müvafiq tədris proqramları üzrə onlara dərslər keçirilir və qeyd etdiyim kimi, bu il artıq bizdə 26 minə yaxın məktəb hazırlıq qruplarından bizim uşaqlar qeydiyyata keçmiş və hazırda onların tədris prosesi davam edir. Maraqlı məqamlardan biri də istedadlı şagirdlərlə bağlı olacaq ki, istedadlı şagirdlər vaxtında aşkara çıxarılıb, onlarla da müəyyən iş aparılması və onların müəyyən istiqamətlərə yönəldilməsi. Bilirik ki, bu istiqamətlərdə kifayət qədər geniş işlər görülür. 2019-cu il bu sahədə nə ilə daha çox yadda qaldı? Təbii ki, belə deyək, artıq hər tədris ilində Təhsil Nazirliyi tərəfindən bilirsiniz ki, müvafiq prioritetlərlə bağlı, tədris ilin prioritetlərlə bağlı müvafiq əmr olur, tədbirlər planı olur və ötən tədris ili, bu tədris ildə tədrisdə keyfiyyət ilidir. Təbii, burada ilkin məqsəd təhsildə keyfiyyətin artırılması və digər işlərin görülməsidir. Təhsildə keyfiyyətin artırılması dedikdə, təbii ki, xüsusi istedadlı şagirdlərlə iş mərkəz, belə deyək, nöqtədə durur mərkəz, əsas istiqamətlərdən biridir. Və qeyd etmək istərdim ki, bu bütün məktəblərdə xüsusi istedadlı şagirdlər var. Deməli, ilkin olaraq hansı işləri görmək lazımdır? Onların aşkara çıxarılması, onlara müvafiq istiqamətlər verilməsi, onların stimullaşdırılması aparılmalıdır. Bu istiqamətdə istər Təhsil Nazirliyi olsun, Bakı Şəhər Təhsil İdarəsi olsun, təhsil müəssisələri olsun, bir çox istedadlı şagirdlərin aşkara çıxarılmasına olub, bir çox layihələr icra eləyir, bir çox müsabiqələr keçirir. Mən bu müsabiqələrdə ən yaxşı təqdimat, sabahın alimləri, gənc kimyasıların, fiziklərin, bioloqların yaradıcılıq müsabiqələri, Lütfüzadə adına məntiq, məktəblərarası məntiq olimpiadası, Respublika fən olimpiadaları, Respublika fən müsabiqələrini qeyd etmək istərdim. Bu tipli bir çox layihələr var ki, və əsas məqsəd xüsusi istedadlı şagirdlərin aşkara çıxarılması. Təbii, onların beynəlxalq olimpiadalarının hazırlığını təşkil etməkdir Təhsil Nazirliyinin nəzarətində. Və bütün bu proseslərdən sonra, xüsusi istedadlı şagirdlər aşkara çıxarıldıqdan sonra, təbii, onlarla artıq işləmək, onlarla iş aparmaq, onların elmi tədqiqat, yaradıcılıq qabiliyyətini belə deyək, təkmilləşdirmək, onlara istiqamət vermək məsələsi durur. Bununla bağlı ötən ildən başlayaraq
Biz məktəblərdə kiçik akademiyalar təşkil olunmuşdu, onların fəaliyyətini gücləndirdik. Artıq belə deyək, əgər Bakıda 309 ümumi təhsil məktəbi varsa, 285 məktəbimizdə bizim kiçik akademiyalar fəaliyyət göstərir. 22 təhsil müəssisəsində artıq hazırlıq məsələləri yekunlaşmışdır. O kiçik akademiyalarda da şagirdlərin elmi tədqiqat bacarığının təkmilləşdirilməsi, eyni zamanda yaradıcılıq o istiqamətlər üzrə belə deyək, müəllimlər, metodistlər məşğul olurlar şagirdlərlə. Və bu ilin yeniliklərindən biri də ondan ibarətdir ki, bu il artıq belə deyək, buna hazırlıq gedir. Bu bizim ənənəvi məktəb seminarlarında biz məktəb rəhbərlərinin, təhsil məsələlərinin rəhbərlərinin də bunu müzakirə elədik. Respublika fən olimpiadalarının bildiyimiz kimi şəhər turu artıq yekunlaşıb, nəticələr bilinir. Və artıq bizim Bakının rayonlarında, hazırda bunun dediyim kimi hazırlıq mərhələsindeyik, Bakının rayonlarında Respublika fən olimpiadalarına, fən ümumiyyətlə müsabiqələri hazırlıq mərkəzləri təşəbbüsü ilə Bakışəhər Təhsil İdarəsi çıxış eləyib ki, hər rayonda Respublika fən olimpiadalarına hazırlıq mərkəzi yaradılsın. Bunun üçün hazırda indi ötən əvvəlki illərin statistikasına baxılır, hansı məktəblərdə Respublika fən olimpiadalarında daha çox qalib gələnlər var, onların müəllimləri kimdir? Çünki təbii ki, belə deyək, Respublika fən ümumiyyətlə olimpiada xüsusi istiqamət, xüsusi yanaşma tələb edən bir müsabiqədir. Uşaq istedadlı ola bilər, savadlı ola bilər, amma fən olimpiadaları biraz fərqli yanaşma tələb edir və onlara təbii ki, istiqamət vermək lazımdır. Bu istiqamətdə biz hazırda bu belə deyək, layihə üzərində işləyirik. Eyni zamanda xüsusi istedad şagirdlərlə işdən bağlı rəqəmsal bacarıqlar, müxtəlif beynəlxalq təcrübələr, belə deyək, beynəlxalq layihələr respublikada hazırda tətbiq olunur. Bu rəqəmsal bacarıqları qeyd etmək istərdim. Eyni zamanda respublikada artıq keçən ildən başlayaraq mərkəzləşmiş şəkildə idman yarışlarına başlandı. Bu Təhsil Nazirliyi, Gənclər İdman Nazirliyi, Milli Olimpiya Komitəsi və belə deyək, Məktəb Federasiyası ilə birlikdə artıq ikinci ildir ki, idman və yaradıcılıq sahəsi üzrə mərkəzləşmiş respublika üzrə yarışlar keçirilir. Misal üçün, keçən il idman yarışlarında 200 mindən çox şagirdimiz iştirak etmişdi. Təbii, xüsusi istedadlı şagirdlər də dedikdə, elmi tədqiqatla yanaşı, eyni zamanda yaradıcılıq idman sahəsində olan şagirdlərin aşkara çıxarılması, onların potensialının inkişaf etdirilməsindən söhbət gedir. Bütün şagirdlərin maraqları nəzərə alınır. Bu sahədə bu tipli işlər aparılır təhsil. Rəşad müəllim, maraqlı məqamlardan biri də təhsil işçilərinin sosial müdafiəsinin gücləndirilməsi istiqamətində atılan addımlardır. İstərdik ki, bir qədər də bu barədə danışaq. Əlbəttə ki, bayaq qeyd etdiyim kimi, ölkə rəhbərliyi səviyyəsində diqqətli olan məsələlərdən biri təhsil sahəsi üzrə təhsil işçilərinin sosial rifahıdır. Bu barədə mən danışmazdan öncə ilk yada salmaq istərdim ki, 2014-cü ildə, o 2013-cü ildən başlayaraq təhsil islahatlarının yeni mərhələsi başlayanda ilk olaraq bizim belə deyək, müəllimlərimizin hansı ki bütün bu prosesi tənzimləyir, prosesin icrası dərslər keçir, tədris proseslərini onlar aparırlar. Diaqnostik qiymətləndirilməsi məsələsi gündəmdə idi və bu təbii Bakıdan başladı 2014-cü ilin iyun ayında və həmin diaqnostik qiymətləndirmə bitəndən sonra müəllimlərin bilik bacarıqlarının bununla bağlı Təhsil Nazirliyinin ölkə rəhbərliyinə təkliflər olmuşdu və sevindirici hal idi ki, Cənab Prezidentin 2015-ci il yanvar ayında müvafiq sərəncamı ilə dövlət ümumtəhsil məktəblərində işləyən bilik bacarıqları, diaqnostik qiymətləndirmə olmuş müəllimlərin əməkləri 2 dəfə qaldırıldı, dərs yükləri 1,5 dəfə qaldırıldı və 2019-cu ilin, yəni ötən ilimizin iyun ayında da digər peşə sahibləri kimi müəllimlərin də əmək haqqı yenidən artırıldı. Və sentyabr ayının birindən artıq bu yüksələn əmək haqqı ilə müəllimlərimiz əmək haqqı almağa başladılar. Və təbii ki, sosial rifahla bağlı qeyd etdikdə, eyni zamanda mən Təhsil Nazirliyi tərəfindən keçirən layihələri qeyd etmək istərdim. Təhsil Nazirliyi tərəfindən təhsildə inkişaf və innovasiyalar üzrə qrant müsabiqələri təşkil olunur və bu müsabiqələr subyekti müəllimlərimiz, məktəblərimizdir və məqsəd odur ki, müəllimlərin innovativ layihələri belə deyək, dövlət vəsaiti hesabına maliyyələşdirilsin, bu əlavə stimul verir müəllimlərə, əlavə vəsait qazandırır. Ötən tədris ilində Təhsil Nazirliyi tərəfindən keçirilən təhsildə inkişaf və innovasiyalar üzrə 3-cü qrant müsabiqəsində
36 nominasiya üzrə Bakı məktəbləri qalib gəldi. Onların 13 nominasiyası məktəb nominasiyası idi. 23 nominasiyası üzrə fərdi müəllimlər, yəni qalib gəldilər. Onlara vəsait ödənildi və həmin o innovativ layihələrin gerçəkləşdirilməsi əlaqədar vəsait ödənildi onlara. Eyni zamanda mən bu istiqamət üzrə ənənəvi müəllimlər günü ərəfəsində cənab prezidentin təltifi ilə bağlı qeyd etmək istərdim ki, 8 Bakı şəhər təhsildarı stabilindəki müəssisələrdə işləyən müəllim tərəqqi medalına, 14 müəllim əməkdar müəllim adını fəxri adına layiq görülmüşdür. Eyni zamanda 16 müəllim Təhsil Nazirliyinin əmri ilə qabaqcıl təhsil işçi döyüş nişanı, 20 müəllimə fəxri fərmanlar təqdim olunmuşdur. Təbii, eyni zamanda məktəblərimizdə aparılan yenidən qurma, məktəbin maddi texniki bazasının özü də müəllimlərin iş şəraitinin yaxşılaşdırılmasına, dolayısıyla olan sosial rifahına təmin edən görülən tədbirlərdən biridir. Təbii ki, eyni zamanda il ərzində Bakı Şəhər Təhsil İdarəsinin tabeliyindəki məktəblərə direktor vəzifəsinə də imtahanla bilirik ki, işçilər qəbul edildi. Ümumiyyətlə, hansı vəzifələrə imtahanla qəbul edilir bundan başqa? Ümumilikdə götürsük, mən Bakı ümumi təhsil məktəblərini qeyd etmək istəyirəm, çünki regionlarda fərqli işə qəbul prosesi var. Bakıda götürsük, məktəblərdə direktor və müəllim vəzifəsində işə qəbul Təhsil Nazirliyinin nomenklaturasındadır. Təhsil Nazirliyi direktor və müəllimlər üçün mərkəzləşmiş qaydada müsabiqələr keçirirlər. Yerdə məktəbdə qalan digər vəzifələrə texniki heyət xaric, yəni burada texniki heyət dedikdə xadimələr, bağban və digər işçilər xarici bütün vəzifələr müsabiqə ilə tutulur. Bakı Şəhər Təhsil İdarəsi tərəfindən keçirilən müsabiqə ilə. Yəni bura vəzifələr dedikdə təlim-tərbiyə işləri üzrə direktor müavini, tərbiyə işləri üzrə direktor müavini, laborant, uşaq birliyi rəhbəri, hərbi rəhbər, psixoloq, kitabxanaçı vəzifələri nəzərdə tutulur. Ümumilikdə ötən tədris ilində, 2019-cu tədris ilində, 2018-19-cu tədris ilində məktəblərimizə 27-yə yaxın Təhsil Naziri tərəfindən keçirilən müsabiqələrdə uğur qazanmış şəxslər direktor təyinatı aparılıb. 111 məktəbimizdə müddətli müqavilə ilə işləyən direktorların müqaviləsi müddəti uzadılmışdır. 13 məktəb direktorumuzun 5 ili eyni məktəbdə işlədiyi 5 ili tamam olduğuna görə bu da yeni bir ənənədir. Bakıda bu tətbiq olunur. Yəni bir məktəb direktoru təzə təyin olunan 5 ildən sonra onun digər məktəbə rotasiya, əlbəttə ki, uğurlu belə deyək, fəaliyyəti varsa, digər məktəbə rotasiyası olunur, yeni məktəbə köçürülür və orada o fəaliyyətini qurur. 13 məktəb direktoru bu tipli yerləri dəyişdirildi. Eyni zamanda çalışmanın yaş həddinə çatmış 30 məktəb direktoru ilə əmək müqaviləsi uzadıldı. Müxtəlif səbəblərdən burada çalışmanın yaş həddinə çatması və fəaliyyətində nöqsanlara görə 18-ə yaxın məktəb direktoru ilə əmək müqaviləsi xitam verildi. Eyni zamanda müəllimlərin işə qəbulu yay kampaniyasında Bakı Şəhər Təhsil İdarəsi tərəfindən 1442 yer təqdim olunmuş Təhsil Nazirliyinə həmin yerlər tutuldu. Eyni zamanda 1000-ə yaxın müddətli müəllimlərlə, müddətli sosial məzuniyyətli olan müəllimlərin yerinə və bu və digər səbəblə işdə olmayan müəllimlərin yerinə 1000-dən yuxarı müəllimlə müddətli əmək müqaviləsi bağlanmışdır. Eyni zamanda 2018-19-cu tədris ilində Bakı Şəhər Təhsil İdarəsi tərəfindən təşkil olunan müsabiqələrdə 700-ə yaxın, o bayaq sadaladığım vəzifələr üzrə 700-ə yaxın işçi müsabiqədə uğur qazanmış və onlarla məktəblərdə müvafiq vəzifə üzrə əmək müqavilələri bağlanmışdır. Rəşad müəllim, 2019-cu ildə eyni zamanda tabelinizdə olan fəaliyyət göstərən məktəblərdə aparılan təmir və tikinti işləri də həyata keçirilib ki, bu sahədə işlər hansı vəziyyətdədir və 2020-ci ildə hansı işlərin görülməsi nəzərdə tutulub? Təbii, bu sahə Təhsil Nazirliyinin ölkə rəhbərinin diqqətli olan sahələrdir. Çünki biz bilirik ki, son 10 il ərzində 3000-dən artıq məktəb ölkə üzrə təmir və tikinti olunub. Nəzərə alsın ki, bu ölkə üzrə olan məktəblərin 80%-nə yaxın bir əhatəliyi deyir. Bakıda da əlbəttə ki, bu sahələr diqqət mərkəzindədir. Bilirsiniz, cənab prezidentin Bakı və ətraf rayonların maddi-texniki bazanın möhkəmləndirilməsi ilə bağlı müvafiq sərəncamı oldu. Eyni zamanda dövlət proqramında Bakı məktəblərinin təmiri ilə bağlı müvafiq müddəalar, bəndləri yer alır. Bakıda ötən tədris ilində, 2019-un tədrisində 6 məktəb binası əsaslı təmir olunmuşdur. 3 məktəb binası tamamilə sökülərək yenidən tikilmişdir. 2 məktəbdə əlavə korpuslar tikilmişdir. 244 məktəbdə cari təmir işləri aparılmışdır, mühəndis kommunikasiya işləri aparılmışdır və 2 yeni məktəb binası tamamilə yeni ərazidə, sıxlıq olan ərazilərdə, hətta 3 məktəb binası tikilmişdir. Onların biri
Xüsusi məktəbdir ki, hansı ki bu dövlət vəsaiti hesabına yox, Heydərli fondunun dəstəyi ilə 11 nömrəli bizim sağlamlıq imkanları məhdud uşaqlar üçün yeni bir ərazidə yeni bir məktəb binası tikilərək ötən tədris ilində şagirdlərimizin və müəllimlərimizin istifadəsinə verilmişdir. Və bu tədris ilində də artıq 2 məktəb binası sökülüb, onların yerində yeni məktəb binaları tikilir. 2 məktəb binasının korpusları sökülərək onlar üçün yeni korpus binaları tikilməkdədir və sıxlıq olan ərazidə hazırda Binə qəsəbəsində yeni məktəb binası, o da tamamilə yeni bir məktəbdir. Məktəb binasının tikintisi gedir. Qeyd etdiyimiz kimi bu sahə hökumətin diqqət mərkəzindədir və bununla yanaşı qeyd etmək istərdim ki, təbii olaraq sıxlıq yaranan ərazilərdə əhalinin bilirsiniz, ölkədə əhalinin sayı artır hər il və sıxlıq yaranan ərazilərimizdə, məskunlaşma çoxlu ərazilərimizdə də hazırda Təhsil Nazirliyi ilə hökumət arasında müvafiq bu proses gedir, danışıqlar gedir. Torpaq sahələrinin sıxlıq olan ərazilərdə torpaq sahələrinin ayrılması, yeni məktəb binalarının tikilməsi, bura biz Binə qəsəbəsini, eyni zamanda Zabrat qəsəbəsini, eyni zamanda Biləcəri, Binəqədi rayon Biləcəri qəsəbəsi, Binəqədi kənd istiqamətində bilirik ki, orada sıxlıq olan məktəb, sıxlıq olan ərazilərimiz var ki, hazırda bu proses gedir. Orada torpağın ayrılması, məktəb binalarının tikintisi məsələsi gündəmdədir. Və bütün təhsil ictimaiyyətinin hər zaman maraqla gündəmdə saxladığı mövzulardan biri də məktəbli forması ilə bağlıdır ki, bu əlbəttə ki, bizim balaca məktəblilərimizi də narahat edir. Nə mənada narahat edir? Hər bir məktəbli istəyir ki, daha gözəl geyimdə olsun, daha yaxşı görünüşdə məktəbə getsin və təbii ki, burada müəyyən məqamlar da nəzərə alınmalıdır. Məktəbli forması ilə bağlı 2020-ci ildə hansısa bir yeniliyi nəzərdə tutmuşsunuzmu? Yeni işlər aparılacaqmı? Məktəbli formasının bağlı qeyd etmək istərdim ki, əvvəlki normativ hüquqlara əsasən məktəblərin nümunəvi nizamnaməsi ilə tənzimlənirdi. Nazirlər Kabinetinin müvafiq qərarına təsdiq olunmuş. Orada məktəblərin məktəbli forması məsələsi ilə bağlı qərar verən şəxs məktəb direktoru. Bəli, hər məktəbin özünün geyim formaları var. Geyim forması tərtib olunur. Lakin 2019-cu ildə bilirsiniz, ümumi təhsil haqqında Azərbaycan Respublikasının qanunu qəbul olundu. Artıq orada məktəbli formasına bağlı müddəalar da öz əksini tapdı. Və bununla əlaqədar bu qanunun icrası ilə bağlı bilirsiniz, Təhsil Nazirliyi tərəfindən müvafiq forma nümunələri hazırlandı. Hazırda bu geniş ictimai müzakirələr üçün, belə cəmiyyət üçün açıq şəkildə bu istər sosial mediada olsun, istər belə deyək, saytlarda, televiziyada bununla bağlı geniş müzakirələr açılıb və Təhsil Nazirliyi müvafiq belə deyək, elektron ünvan orada qeyd olunmuşdu ki, çünki bir çox rənglərdə, bir çox formalarda məktəb formalarının nümunələri təqdim olunmuşdu. Güman edirəm ki, bu ictimai müzakirələrdən sonra 2020-2021 növbəti tədris ili üçün artıq ölkədə vahid məktəbli formaları olacaq. Bir neçə növdə məktəbli formaları olacaq. Təbii ki, orada da məktəb özü seçim eləyəcək. Ən vacib məqamlardan biri də bu, xüsusda aşağı sinif şagirdlərinin məktəbli çantaları və dərsliklərin çəkisi ağırlığı ilə bağlıdır ki, müxtəlif müzakirələr, müxtəlif monitorinqlər aparılır. Bu istiqamətdə hal-hazırda hansı işlər görülür? Əslində, bu həmişə, belə deyək, ictimaiyyətdə müzakirə olunan bir mövzudur. Burada mən xüsusi qeyd etmək istərdim ki, valideynlərə də tövsiyə etmək istəyirəm. Burada müəllimlərə də tövsiyəmiz olacaq. Valideynlərə tövsiyə etmək istəyirəm. Həmin o məktəbli çantası alanda, birinci, o məktəbli çantasının özünün ağırlığına baxsın, bir. İkinci, orada qeyd etdiyimiz kimi, əlavə dərs vəsaitləri yığılır. Eyni zamanda əlavə dərs vəsaitləri alınırsa, mütləq şəkildə onlar məktəbdə saxlanmalıdır. Əgər onlar test tapşırıqlarıdırsa, yəni və yaxud da, yəni, çünki məktəbli çantasının artıran amillərdən biri də budur. Və eyni zamanda bir yeniliyi sizin diqqətinizə çatdırmaq istəyirəm buna bağlı. Bizdə pilot olaraq ibtidai sinif, birinci siniflər üçün dərsliklər hazırdır, pilotajdan keçirildi. Artıq növbət tədris ilində həmin dərs vəsaitləri tətbiq olunacaq. Bu məzmunla bağlı yeniliklər var orada. Eyni zamanda qeyd elədiyiniz məsələ ilə bağlı orada bir yenilik var. Yenilik nədən ibarətdir? Orada dərs vəsaiti iki hissəyə birinci sinifin misal üçün riyaziyyatdan olan dərs vəsaiti iki hissədən ibarətdir. Yəni birinci hissə birinci yarım ilə bağlıdır, ikincisi ikinci yarım ilə bağlıdır. Bu da bir pilotaj, pilot layihə kimi, o dediyim ki, orada çəkinin ağırlaşdırılması. Bəli, yəni kitab məktəb tərəfindən bilirsiniz, tam kitablar
dövlət tərəfindən təmin olunur məktəblər. Orada da yəni birinci yarım ildə bir kitabı gətirir, ikinci yarım ildə ikinci hissəsini gətirir. Bəli. Yəni ümumilikdə bir məktəb tədris proqramı adı ilə bir kitab. Təşəkkür edirik Rəşad müəllim, əlbəttə ki sizə və bütün məktəblərimizə, təhsil ictimaiyyətinə qarşıdakı tədris ilində və bu tədris ilinin yarı yekunluğunda da. Uğurlar arzulayırıq. Əziz tamaşaçılar, hədəfə baxırdınız. Ölkəmizdə təhsilin yeniliklərindən, təhsil sahəsindəki inkişafdan, mövzu və məzmun baxımından təkmilləşdirilməsindən danışdıq. Sağ olun, salamat qalın.